Sürətlə öz siyasi süqutuna yaxınlaşan xalqın taleyini yalnız dahi şəxs dəyişə bilər. Böyük Heydər Əliyev belə deyirdi və ən çətin vaxtlarda da parlaq dühası, millətinə, xalqına tükənməz sevgisi ilə ölkəsinin taleyini dəyişdi. Bu sevgi onu həm də xalqının ümummilli liderinə çevirdi. Tarixini yaradan şəxsiyyətləri yaşatmaq isə millətin böyüklüyüdür. Xalq yalnız sevdiklərini yadda saxlayır. Özündən çox mənsub olduğu xalqın taleyini düşünənləri unutmur. Həyatımın sonuna qədər Azərbaycan xalqına sədaqətli xidmət edəcəyəm. Bilimi, təcrübəmi, quvvəmi Azərbaycan xalqının rifahına, Azərbaycan Respublikasının rifahına həsr edəcəyəm. Ulu Öndər Heydər Əliyev əqidəsi, amalları, ölkəsi, məmləkəti, xalqının xoşbəxtliyi naminə hər cür fədakarlığa hazır idi. Ömrü boyu onun bütün çağırışlarına səs verdi. Müdrikliyi ilə hər zaman onun yanında oldu. Onun taleyini öz taleyinə çevirdi. Xalq onu hər zaman səmimi gördü. Ondan ədalətsizlik görmədi. Özünə, problemlərinə etinasızlıq nə olduğunu bilmədi. O təkcə kiçik ölkəsini bütün dünyaya tanıtmadı. Həm də bu kiçik ölkənin vətəndaşlarını böyüdü, sevdirdi. Uşaqdan tutmuş böyüyə qədər hər kəsin qayğısını çəkdi. Elminin, məktəbinin, müəlliminin, şagirdinin, həkiminin məqamını yüksəltdi. O, alimlə də, siyasətçi ilə də, gənclərlə də, ucqar kəndin sakinləri ilə də, sadə çobanla da söhbətlərində nə qədər səmimi idi. Bu münasibəti ilə hər kəsi heyrətləndirirdi. Onun ünsiyyəti özü bir məktəb idi. Ailəsinə, nəvələrinə sevgisini, jurnalistlərlə zarafatını, Şən və Hazır Cavablar Klubunun üzvləri ilə görüşlərindəki səmimiyyətini görmək, onu bir insan kimi tanımaq da çox maraqlı idi. Onun yurt yuvasını itirmiş qaçqın köçkünlərə münasibəti də heç kimin yadından çıxmayıb. Onların problemlərini dövlət başçısı kimi həm özünün, həm də ölkənin bir nömrəli problemi elan etmişdi. Çadır düşərgələrinə gedir, ağır vəziyyətdə olan soydaşlarımızla görüşür, onları ağrı acıları ilə tək qoymur, kəsdiyi duz çörəklə onlara toxtaqlıq verir, çətin günün ömrünün uzun olmayacağına inandırırdı. Sizi də belə görəndə mənim ürəyim ağrıyır, başa düşürsünüz. Biraz dayandır. İşin yoxdur, ebi yoxdur, qoy yandırsın, sən nə işin var? Mənim üçün xoşdur bu tüstü. Necə, bu tüstü elə bizə... Buranın əhvalı ruhiyyəsini göstərir. Ənənəni göstərir. Ənənəni göstərir. Mən də uşaq vaxtında mənim də anam elə belə sacın üstündə həmişə mənə lavaş pişirərdi. Mən bunların hamısını görmüşəm. Belə ocağın başında mən çox oturmuşam. Mənim üçün qəribə bir şey deyil. Buna narahat olmayın. Və mən elə bunu görməyə gəlmişəm bura ki, sizin həyatınızı olduğu kimi görün. Bu jesti ilə də deyirdi ki, sizin dərdiniz həm də mənim dərdimdir. O müstəqilliyimiz, torpaqlarımızın azadlığı uğrunda qəhrəmanlıq göstərən əsgərini uca tutdu. Yaxşı, mən səndən bir yadigar vermək istəyirəm sənə. Hədiyə. Ki, daha da yaxşı burasan və Kurapatkinanı tez götürək. O şəhidini əzizlədi, onu dünyaya gətirən anaya, onun ailəsinə sonsuz hörmətlə yanaşdı. Onların könlünü aldı, onlara təsəlli verən işlər gördü, insanların rifahı üçün əlindən gələni əsirgəmədi. Onların xeyir şərində iştirak etdi. Bu, dövlət başçısının öz vətəndaşına göstərdiyi ali münasibət idi. Bu ünsiyyət adamları sevindirirdi, ürəkləndirirdi, sabaha inamını artırırdı və həm də düşündürürdü. Biz böyük Azərbaycanın böyük gələcəyinin böyük layihələrini başlayırıq. Onların əsasını qoyuruq, təməlini qoyuruq. Ancaq onları edərkən mən həmişə düşünürəm ki, onlar gələcəkdə daha da yaxşı həyata keçiriləcək. Çünki bizi əvəz edən nəsillərimiz var. Böyük müdrikliklə deyilən bu fikir sonralar həqiqətə çevrildi. Ruhlar ölmür, ruhlar yaşayır və o vaxt şad olur ki, əməllərinin azalmadan, miqyası kiçilmədən davamını hiss edirlər. Ulu öndərdən öyrənmək, onun ideyalarının davamçısı olmaq isə şərəflidir, məsuliyyətlidir. Bu sədaqət özü də hər addımda ulu öndərin əməllərini xatırladır. Sovet dövründə və müstəqillik dövründə
Azərbaycan üçün, xalqımız üçün ən həlledici anlarda Heydər Əliyevin liderlik keyfiyyətləri, onun müdrikliyi, düşünülmüş siyasət və cəsarətli addımlar xalqımızı böyük bəlalardan xilas etmişdir. Xalq ona inanırdı, onu sevirdi və bütün dövrlərdə ona arxa dayaq olmuşdur. Firuzə Nadir, Lalə Məmmədova, ASTV Xəbər.